Azərbaycan şəxsiyyətinə salam. 44 gün ərzində Azərbaycan ümumiyyətlə bütün dünyaya sübut elədi ki, biz döyüşən millətik, biz qələbə qazanmışıq. Bəli, bütün bunların hamısı var və ali başkomandan ordu xalq birliyi bir daha göstərdi ki, əsl müharibə və əsl qələbə necə olur. Müharibə bitdi. Müharibədən sonra isə yaranan problemləri həll etmək lazımdır. Söhbət təkcə Qarabağın yenidən qurulmasından, həmin əraziləri minalardan təmizlənməsindən, getmir. Eyni zamanda müharibədə iştirak etmişlərimizdən də gedir. Məs onların da qayğılarının həlli çox vacib məsələdir. Bütün bu məsələlərla bağlı danışmağa dəyər. Bəlli məsələdir ki, müəyyən qayğılar var və onlar mütləq ös halını tapmalıdır. Real intervyuda Millət Təklifi Fazil Mustafa'dır və Fazil bəy ilə məhz bu istiqamətdə danışmaq istəyirəm. Fazil bəy hər vaxtınız xeyir. Albatta xeyir. Biz bə həqiqətən də istər sizin də yalnızlar. 1-ci Qarabağ müharibəsindən sonra istərsə 2-ci Qarabağ müharibəsindən sonra hər bir halda müharibədən gəlmiş insanın istərsə psixoloji nöqteyi nəzərdən dünya görüşü tam dəyişir. İstərsə də o müharibədən əvvəl qoyub getdiyi problemləri həll etmək üçün evinə qayıdır və yenə də həmin problemləri əksər hallarda görür. Və digər tərəfdən şəhidlərin ailələrinin də problemi birə beş artmış olur. Və burada vətəndaş, məmur münasibətləri çıxır ən birinci yerə. Əlbəttə, bu gün bəlkə də diqqət yetirilməsi ən həssas təbəqə məs müharibədə şəhid olmuş insanların ailələridir, yaralanmış insanlar da, onların ailələridir, onların problemləridir və buna da birinci növbədə dövlət sahib çıxmalıdır. Necə ki Azərbaycan dövləti də bəlkə də müharibədən sonra aldığı hökmət məştabında qərarların böyük ixtiyariyyəti məs şəhid ailələrinin banka borcunun bağlanmasıdır. Hı -hı. Şəhid ailələrinə müavinətin verilməsidir. Eyni zamanda Heydər Əliyev fondu vasitəsilə şəhid ailələrinə dəstəyin verilməsidir. Qazilərin müalicəsidir, reabilitasiyasıdır, onların ə, ə, həm də təltif olunmasıdır. Ölümündən sonra xeyli insanın təltif olunub, ə, yaralanan insanların xeyli saysı təltif olunub. Müharibədə iştirak etmiş insanlar təltif olunublar. Bütövlükdə bu məsələyə biz əslında yalnız bu vətən müharibəsi kontekstindən yanaşmamalıyıq. Biz 30 illik Qarabağ müharibəsi kontekstindən yanaşmalıyıq. Çünki şəhidin dünəni bu günü olmur. Şəhidin köhnəsi təzəsi olmur. Qazinin də eləcə. Yəni 90-cı ildən ə, kimlərsə Qarabağ uğrunda, Vətən uğrunda döyüşə gedibsə, qalib gəlib gəlməyib, bu əsas məsələ deyil. Əsas məsələ odur ki, Vətən üçün canını ortaya qoyub. Bəzən bizdə şəhidlik anlayışına da münasibət bir qədər fərqlidir. Yəni İslam dini nöqteyi-nəzərindən baxanda şəhidlik həm də bir iradəvi aksiyadır. Kimsə ə, müharibiyə gedirsə təsadüfən hansısa bir hadisə ilə qarşılaşan insanlar bu kateqoriyada çox da götürülmür. Əsas götürülür ki, mən gedirəm vətən uğrunda döyüşməyə, ölürəm, qazi oluram. Artıq bu iradəvi akt olduğundan görə o şəhid olaraq qəbul olunur. Və diqqət eləyirsənsə, hətta elə insanlar var ki, bunlar könüllü olaraq 3 dəfə, 4 dəfə səfərverlik idarəsinə müraciət elədilər ki, mən getmək istəyirəm. Sadəcə o ixtisası üzrə ehtiyac olmadı, getmədi. O da artıq şəhidlik mərtəbəsinə yüksəlmiş insan olaraq tanınmalıdır. Yəni buna biz status təkcə verilməklə deyil Yəni bu bir mənəvi bir kateqoriyadır. Hı -hı. Ona görə də bu adın altında kimlərinsə həddən artıq, deyək ki, nələr isə tələb etməsin özündə də bir mənəvi cəhətdən yanlışlıqlar var. O baxımdan ki, vətən uğrunda verdiyim borcun qiymətini ola bilsin ki, bugünkü cəmiyyətdə tam şəkildə verməsinlər. Yəni o o dərdi tam şəkildə ə ödəməyi onu yumşaltmaq mümkün olmasın. Amma bu bir iradə və akt olduğuna görə, artıq bu bir mənəvi bir yüksəlişi əldə etmiş insanın bu qədər yüksəlişini aşağı endirmək olmaz. Yaxud da diqqət eləyirsənsə bir qazi tutaq ki, televiziyada kiməsə bir tutaq ki, başqa bir vətəndaşa hansısa bir sərt bir tonda deyir, mən döyüşəndə sən harda idin. Bunlar əslində mənəvi cəhətdən yanlış yanaşmalardır. Yəni hər kəsə öz mərtəbəsi var. Sənin qazandığın mərtəbəni mən qazana bilməmişəm. Sənin ucaldığın ucalığa mən ucala bilməmişəm. Özünü ucalıqdan niyə endirirsən? Hə. Sən artıq dəyər məndən başqasından daha böyük dəyər qazanmısan. Bunu bəlkə milyonlarla pulla qazanmaq olmazdı. Bunu tanışlığınla, qohumluğunla, yaxınlığınla, himayə ilə qazanmaq olmazdı. Sən ki bunu qazana bilmisənsə, demə sən 5 mərtəbə, 10 mərtəbə məndən o birindən üstünsən. Amma sən bu üstünlüyü hansısa bir imtiyaz olaraq dəfələrlə xatırladanda sən artıq onu aşağı salmalı olursun. Ona görə də istər şəhid ailələri olsun, istər qəzi ailələri olsun, həmişə bu ucalığı qorumağa çalışmalılar. Təbii ki, haqqları çatanı dövlətdən istəməlidirlər. Dövlət bunu qanunla verməlidir. Dövlət də bunu edir məsələn diqqət eləyirsiz sizə təkcə dövlət etmir özəl sektorda başqalarda bu ailələrə öz dəstəyini verir. Müharibə dövründə təkcə insanlar e, döyüş xəttində döyüşmürdülər ki, minlərlə sahibkar, e, sadə insan ələnə düşən ərzağı göndərirdi döyüş bölgəsinə. Bu da bu da elə müharibədə iştiracdır da, bu da bir qəhrəmanlıqdır. Yəni bu ayırımı biz doğru məyən eləməliyik. Bu 30 ilin bütövlükdə qayğısını, yükünü, müharibənin ciləsini çiyinində daşımış hər bir Azərbaycan vətəndaşının bu günləri fəxr eləmə haqqı var, bu qələbənin sahibi kimi özünü göstərməyə haqqı var. Ona görə də bu kateqoriyadan olan insanlara artıq cəmiyyətin diqqətinin sünni şəkildə yox, tapşırığı ilə yox, hamsa imperativlərlə yox, ə, könüllü şəkildə dəyər verməklə bunu etmək lazımdır. Artıq bir şəhid gələndə, bir qazi gələndə yerinə ona verməyə hazır olan ə, insanlar olmalıdırlar metroda yerini verməldi. Başqa yerdə. Bunu da eləyir Azərbaycan cəmiyyəti. Demə istədim odur ki, biz yəni bu kateqoriyadan olan insanlara diqqəti o qədər yüksək səviyyədə eləməliyik ki, onlar anlasınlar ki, boşuna savaşmayıblar, boşuna həyatlarının müəyyən bir məhrumiyyətini qazanmayıblar. Və bunu biz yarada bilsək bu auranı, bu kateqoriyada olan insanlar daha fərqli bir aura da, ab havada özlərini bu cəmiyyətdə hiss edəcəklər və qələbə kompleksini bu cəmiyyətə daha çox yaşadacaqlar. Bir iki məqam var ki, məs onların da siz istəyərdiniz ki, açıqlayasınız. Mənim özüm üçün də maraqlıdır. 1-ci Qarabağ müharibəsindən sonra mən diməzdim məğlub olmuşam. Sadəcə olan qalıb gələ bilmədik. Bəli. Və ondan sonra bəlli məsəli şəhidlərimiz, qazilərimiz var idi və bir növ həm bu 27-28 il ərzində bizə tam başqa bir psixologiya hökm sürürdü. İkinci Qarabağ müharibəsindən sonra qalib geldik və mütləq bizim psixologiyamız, baxış bucağımız, həyat tərzi, münasibət yanaşma bütün bunların hamısı dəyişməlidir. Mütləq, çünki biz qalibiyik. Bəli. Bu birinci e, məqam. 2. E, şurasındadır ki, məsə diləyiniz kimi e, şəhid ailəsin və yaxud da ki, qazinin qalxdığı mərtəbədən düşməməsi üçün Onu həqiqətən də elə bir şərait və vəziyyət yaradılmalıdır ki, bu insan məcbur olub düşməsin. Bəlkə belə olan hallarda vətəndaş məmur münasibətlərində məmurlara daha çox administrativ nöqteyi nəzərdən təzyiqlər olmalıdı ki, qazilərimiz həmin o diliviz mərtəbiyə düşməsinlər. Burada daha çox bilirsiz, məmurların qanunvericilikdə nəzərdə tutulan funksiyasını normal yerinə yetirməsi kifayətdir ki, bütün vətəndaşlarla yanaşı biraz da daha artıq şəhid və qazi ailələrinə diqqət göstərsin. Bunu da əslində müəyyən kateqoriyadan anlayışı olan insanlar, sağlam mühakiməsi olan insanlar bunu edirlər. Edirlər Hı. ona görə ki, əgər sənin oğlun sağdsa, sənin ə, yaxınların deyək ki, hansısa bir sıxıntı içində yaşamırlarsa, yaralanmayıblarsa, Hı -hı. qolu yoxdur, ayağı yoxdursa, normal sağlam yeriyə bilirlərsə, sən o qolunu itirmiş, ayağını itirmiş insana boşdusan, buna görə ona boşdusan. Demə bunu anlayan insan üçün artıq o insanın dəyəri ayrı bir yerdə olur. Yəni artıq elə bir mərtəbədə olur ki, xidmət eləmək istəyir, kömək eləmək istəyir. Hı -hı və bunu həm də təkcə bilirsiz bu elə məsələdir ki, bunu dövlət üstün yükü kimi baxmaq lazım deyil. Dövlətin qayğısı kimi təkcə baxmaq lazım deyil. Bütövlükdə cəmiyyət bunu etməlidir. Dövlət hər e, bir əlilin şəhidin, qahizinin yanında, e, ailəsinin yanında bir e, polis nəfəri qoymayacaq ki, qonşusu ilə münasibətdə, qonşusu onun qlbına dəyməməli. Şəhərdə münasibəti olan insan dəyməməlidir. Satıcı dəyməməlidir. Yaxda bir e, restoranda kafedə hardasa bir çörək yeyəndə dəyməməldir. Yəni bu bütövlükdə cəmiyyət bu kompleksdən özünü məğlubiyyətdən qurtarmış insanlara fərqli bir münasibət bəstəmə. Çünki bunlar bizə qələbəni yaşatmış insanlardır. Biz məğlubiyyətin baskısı altında hələ də sıxılmaqdayıq və diqqət hmm. eləyirsizsə xarici o 5-ci kolon dediyimiz hə. müəyyən dərəcədə sosial şəbəkələrdə ictimai fikri müxtəlif adlar altında Rusiya sülhməramları, nəvələm niyə xan kəndinə bayraq taxmadıq, niyə filan məsələləri həll eləmirik deyə müəyyən dərəcə sətraltı ehyamlarla hə. ə, o təzədən bizi dartıb o məğlubiyyət kompleksinə qaytarmaq istəyən bir cəmiyyəti biz anlamaalıyıq ki, bu bizim xeyrimizə olan bir addımlar deyil biz doğrudan da ə, hər bir qələbəni addım-addım yaşamalıyıq. Yəni birinci mərhələni, ikinci mərhələni, üçüncü mərhələni keçəcək qədər hazırlıqlı olmalıyıq ki, ə, bu elə bir məsələdir ki, elə bir qlobal məsələdir ki, bu qlobal məsələni bizim 44 günlük müharibə ilə həll etməmiz bütöv şəkildə mümkün deyil. Yəni biz bunu mərhələ-mərhələ onsuz da nəzərdə tutmuşuq həll etməyə və diqqət elərsə ölkə prezidenti də deyirdi ki, plan təqdim eləyin çıxmağı biz müharibəni dayandıraraq bunu elə-belə demirdi bu, həm də bir diplomatik jest idi ki, biz müharibə eliyən, müharibədən yana başqa ə, alternativ, başqa görməyən bir dövlət deyilik, xaq deyilik. Biz bunu çatdırmaq lazım idi mütləq. Hı. Və o təqdim olundandan sonra bəlli bir bəyanatda ə, bu həyata keçirildi. İndi o bəyanatda da bizim istədiyimiz müddəalar varsa, biz indi onun uğrunda savaşı davam etdirməliyik. Hı. Onu bütövlükdə həyata keçirmək uğrunda savaş davam etdirməliyik. Təbii ki, qarşı tərəfki çatıldı hansısa bir ərazini tərk eləyər. Kim necə eləyir? Amma biz bu üç rayonu boşaltdıq. O üç rayonda biz bu qarlı şəraitdə ha. minimum 7000-8000 min, min itki verməli idi. Əgər savaşa girsəydik, hətta elə bir dağın başında bir nəfər snayper oturan da elə aşağıdan hücuma keçən Kəlbəcər adam bu ikini ə, proqnozlaşdıra bilər indidən. O baxımdan da biz bu qələbənin ə, sevincini yaşaya biləcək, qələbənin Ə, biraz sahiplənə biləcək qələbiyə bir xalqa çevrilməli və ona çevriləndə bu qələbəni bizə yaşatmış insanın dəyərini də daha dərindən anlayacağıq. O insanlar bizə yaşa. Ona görə də onun uşağının məktəb problemi olmamalıdır, onun uşağının xüsusə bir təhsil haqqı problema olmamalıdı. On hər hansı bir şəkildə mənzil problemi olmamalıdı və bunu da mən məclisdə də çıxış edəndə hə dedim. Hər şeyi dövlətin boynuna qoymayın. Gəlin kimin əlində bir 10 obyektim varsa, birini ver şəhid ailəsinə. Nə olar ki 5 mənzilin varsa birini ver. Hamı bunu etməyənlər daha çox şəhid ailələrinə qayğıdan danışır, şəhid ailələrinə nə isə etməkdən dövlətdən daha çox tələb etməklə başlayırlar. Demək istədim odur ki, yəni cəmiyyət olaraq bu prosesin içində hamlıqla olsaq, biz onda o qələbə ruhunu daha çox hiss edəcəyik, hiss elətdirəcəyik və bunu bizə qazandırmış insanlara da ayrı bir münasibət, ayrı bir yanaşma üsulu formalaşdıracağıq. Bu qələbə ruhu deyirsiz. Mən həqiqətən də mən ə, uzun müharibə başa çatandan sonra olub sosial şəbəkələrdə ermənlərlə də mübahisə eləyirəm məqamlar olub və ə, müharibə başa çatandan sonra mərtəbə onlar da mübahisə yox, sadəcə o gülmək ismailikləri var. Onları qoymuqdan onlara cavab verirəm. Çünki başa düşürəm ki, mən artıq düşmənlə mən mübahisə eləməli deyiləm. Bəli. Bu bəlli. Sadəcə bir növ özümə o qələbə ruhunu aşılamaq Bə. istəyirəm bu ardımı. Digər tərəfdən, həmin o 5-ci kolon, Qarağurov, sosial şəbəkələr, insanlara yenidən müharibədən əvvəlki halı qaytarmaq üçün atdıqları addımlara gedən həmin o cəmiyyətin özü də var axı. Sanki onlar özləri də sanki bir növ o dövr üçün susuyublar və elə bir məsələ, elə bir problem yaranan kimi dərhal ona doğru can atırlar. Bir səs bir yazığılıq kompleksini uzun müddət insanlar daşıdıqca istəyirlər ki, həm də o artıq onlar üçün biznesə çevrilir. E, diləncilik də odur. Hı -hı. E, bu yazığılıq psixologiyası çox təhlükəlidir. Erməni məsələn niyə e, uğur qazana bilmir? E, il, 100 ildir, 200 ildir bu millət e, üç, 30 Hı. ildən bir, 50 ildən bir böyük itkilər verir. Hı. Girir qeyrimə bərabər toqquşmaya. E, bu yazığılıq kompleksini e, tirajladığına görə Ə, millət ə, öz çevrəsi ilə bağlı, özünün gələcəyi ilə bağlı normal düşünə bilmir. Bizə bu yazığılıq kompleksi yatdı. Bizə bu məğlubiyyət kompleksi yatdı. Bu biz bunu yaşamışıq, məcburi yaşamışıq. Biz indi bundan silkinib çıxmalıyıq. Köhnə kostyumu atdığımız kimi, köhnə paltarı, paltonu atdığımız kimi atmalıyıq. Biz bu qələbəni bilirsiz, bir ə, ağılla yaşamalıyıq təhəssə duyğularla yox. Biz baxmalıyıq ki, həmişə deyir, insan ə, mən həmişə mən bunu deyirəm, o ə, kirayədə yaşayan ə, özünü ə, deyək ki, həmişə müqayisə eləyir bir otaqlı evdə olanla ə, ki, onun evi var, mən kirayədə yaşayıram. Bir otaqlı evdə olan həmişə özünü ə, müqayisə eləyir ə, iki otaqlı. Ev. Amma hal budur ki, bir otaqlı evdə olan özünü kirayədə yaşayanla müqayisə eləsə, anlayacaq ki, Ə, mən o xo xoşbəxtliyin bir ə, hüdudları var da. Mən o hüdudlarda özümü hiss edə bilirəm. Xalqlar da belədir. Xalqlar 3 ay qabaqcı bir durumu xatırlayaraq, məsələn, bizim kimi bir xalq, Baxanda ə, şuya biz hardan baxırdıq, Kəlbəcərə hardan baxırdıq. Hər şeyi birdən birə əldə etmək deyilən həyatda Heç nə yoxdur. Ali təhsil alırsan, diplom alırsan, təcrübə topluyursan, sonra bir yerlərə gəyirsən, sonra bir şeylər qazanırsan, sonra bir şeylər qazandığını paylaşırsan. Biz ona görə də bizim ora çəkməyə çalışırlar. Bizi sığınığa çəkməyə, çalışır, yazıqlığa aparmaq Hı. istəyirlər. Təzədən bizi ahnaliyə, təzədən bizi ə, 20 Yanvar kompleksinə, qara çadırda geyinib ağlamaq, qərənfil ə, ə, demək sızıltsına aparmağa şey, çalışırlar. Başa düşürəm qarşıda çətinlik var. Baş qarşıda hələ düşmənin düşmənlə bütün problemi çözməmişik. Deyək ki, müəyyən dərəcədə düşməni himayə edən qüvvələrlə məsələlər çözməmişik. Amma biz canlıyıq. Biz günün hər gün nə səbir addım uğur qazanmaq uğrunda savaş aparmalıyıq. Hər addım bir ərazini fəth etmək uğrunda Ə, savaş aparmalıyıq. Bizim əsas bu günləri o ora qədər ki, problemlərimiz çoxdur. Məsələn, biz Minadan təmizləməliyik ərazini. Biz birinci növbədə mən bunu qeyd eləyirəm dəfələrlə. Minadan təmizlənməmiş bölgələrimizə əhalini qaytarmaq barədə düşünməliyik. Bakını yüngülləşdirməliyik. Biz Hı -hı. Gəncəyə köçürməliyik nazirliklərin bir qismini. Gəncədən daha operativ Qarabağ idarə olunsun. Vaxtilə təq ki, Qarabağa ə, o böyük gəlir yeri olmalı digina görə işləməyə getməyənlər Aha. Ə, bu günləri ə, bu fədakarlığı istəyən insanlar var. Bunları ə, bank yaratmalıyıq, kadr bankı yaratmalıyıq. Bunlar go könüllü şəkildə desinlər, mən Qar Qaraqabğda polis sistemində işləmək istəyirəm. Mən Xankəndində işləmək istəyirəm. Mən ə, Şuşada işləmək istəyirəm, Kəlbəzərdə işləmək istəyirəm. Bunların içindən seçmək lazımdır. Yəni buraları hər hansı bir şəkildə kimisə Bakıdan uzaqlaşdırma yeri kimi baxmaq lazımdır. Könüllü, passionar, fədakarlığı hazır olan və orda döyüşə hazır olan, əsəb savaşına hazır ə. olan Azərbaycanlı obrazlarını bir kəşf etməli və ora göndərməli ki, biz onların hesabına qalib gələcək. Vaxtilə bir Mikayil Gözəlovun varlığı Hı -hı. şanın qorunması demək idi. Bir riyət ki, orda Allahverdi Bağirovun varlığı Hı -hı. Ağdamın qorunması demək idi. Şirin Mirzayevin varlığı Ağdamı qor. Biz bunu bu varlıqları anlamadığımıza görə bir çox hallarda itirdik. İndi o varlıqları biz təzədən ora qaytarmalıyıq. Təkcə ruhları yox, indi canlı yaşayan insanları, amma ruhu daşıyan insanları biz Qarabağa qaytarsaq, Qarabağ qısa müddətdə daha ümütsüz vəziyyətdə olan, hələ heç bir qurumu olmayan, heç bir ideyalı formlaşmış bir təsəvvürü artıq olmayan, hamısı darmadağın olmuş, silikcilik olmuş, ermənilə biz diz çökdürəcək və buna da e, inanmağımız vacibdir. İnamımız olandan sonra biz e, bu cür yazığılıq kompleksinə özümüzü qaptdırmayacağıq, qələbə ruhunu daşıyan bir millətə çevriləcəyik. Mən minnətdaramsa Fasil bəy. Çox sağ olun. Uğurlar. Təşəkkür edirəm. Təşək. Həqiqətən də Fasil bəy qulağımızın çox məqamların ustasıdır və e, nəzə almaq lazımdır ki, bəli, hər birimiz şəhid qazı ələrini kömək eləməli. Elirik də. Və yaddan çıxarmaq lazımdır ki, Yaşad fondu var və həmin o Yaşad fondunun qapısını açıb içəri keçməklə, bəlli məsafəlik sonraki əməliyyatlar nədən nədən söhbət gedir? Biz yenə də hər bir şəxsə kömək eləmiş oluruq. Söhbət qazilərdən və şəhidlərdən gedir. Hər bir halda istər dövlət olsun, istər vətəndaş olsun, fərq eləməz. Bir cəmiyyət olaraq Azərbaycan dediyi kimi, biz psixologiyamızı dəyişsək və qalıb olaraq irəli baxsaq, onda görəcəyik ki, həqiqətən də problemləri həllləməyə gücündəyik. Salamat qabın əsas odur.